Bakıdakı atışmada yaralanan qoca ləqəbli Etibar Məmmədov ölüb. Bu barədə reporta hüquq mühafizə orqanlarından bildirilib. Baş prokurorluğun mətbuat xidməti faktı reporta təsdiqləyib. Məlumata görə Bakının Qaradağ rayonunda silahlı insident baş verib. Hüquq mühafizə orqanlarının əməkdaşları ilə qoca ləqəbli Etibar Məmmədovun yaxalanması əməliyyatı zamanı bir qrup silahlı şəxs arasında atışma olub. Silahlı şəxslərdən biri bir neçə gün bundan əvvəl Biləcəri dəmir yolu stansiyasında qaçan məhbus qoca ləqəbli Etibar Məmmədov olub. Etibar Məmmədov atışmada yaralanıb və ölüb. Hadisə zamanı daha iki nəfər xəsarət alıb. Yaralılar bir sayılı klinik tibbi mərkəzə yerləşdirildilər. Xəsarət alanlardan biri 1988-ci il təvəllüdlü Əskərov Anar Azəroğludur. O, qocanın yük avtomobili ilə qaçırırmış. Digər yaralı isə 1993-cü il təvəllüdlü Bəylizadə Şahmar Şamiloğludur. O, üz nahiyəsindən xəsarət alıb. Şahlar Bəylizadənin qoca ləqəbli Etibar Məmmədova kömək edən yük avtomobili sürücüsünün köməkçisi olduğu bildirilir.